Bəli, istiqamət verən, yol göstərən müəllimə biz fasilitator deyirik. Aydındır. Müəllimin əsas funksiyasıdır fasilitasiya. Şagirdlərə istiqamət verməli, yol göstərməlidir. Müəllim yeni yanaşmaları, tələbləri nəzərə alaraq şagirdləri qloballaşan dünyanın tələblərinə uyğun şəkildə inkişaf etdirməyə çalışmalıdır. Əgər bu cür müəllim, məsələn, şagird səhv edibsə, o səhvini durub birbaşa ona izah eləməsi, onun yerinə tapşırığı həll etməsi, bu yanlışdır əlbəttə ki. Tapşırığı onun yerinə həll etməli deyil, nə etməlidir? Ona yol göstərə bilər, istiqamət verə bilər ki, şagird özü o nəticəyə gələ bilsin. Bizim məqsədimiz odur ki, öyrənən tərəf özü bir işin üzərində çalışsın, əldə eləsin, başa düşsün. Həmişə məndən asılı vəziyyətdə qalmasın. Həmişə müəllimin köməyinə ehtiyac duymasın. Çünki müəllim həmişə olmayacaq onun yanında, düzdür? Müvəqqətidir. Ailədə valideyni də, məktəbdə müəllimi də, hamısı müvəqqətidir. Zaman gələcək artıq o müstəqil olacaq. Müstəqil olanda da nə lazım olacaq ona? Özünün müstəqil addımlar atması, düşünməsi, qərar verməsi, problem həll etməsi və